Melek! Melek! Necəsin bizim? Çok sağ olun, siz necəsiniz? Sağ ol, yaxşıyam. Yaxşıyam. İşlerin necə gedir? Öyrəşə bilirsən? Hə, işi öyrənmişəm deyə rahatdır. Həla, sevindim sənin əvəzinə ki, həyatını normal yolla qoya bilirsən. Eşitdim, Xalangildən çıxmışsan. Yaşar müəllim, onlar mənim şəxsi həyatım barədə danışmayaq. Narahat qalılam axı, qızım. Nəyəsə ehtiyacın var? Rahatlığa ehtiyacım var. Rahat bıraxın da məni. Sən nə desən də, mən səndən incimərəm. Çünki səni mən qızım kimi bilirəm. Bu həyatda sevilə nə istəyirəmsə də, eynisini sənə də istəyirəm. Mən istəmirəm ki, sən bu həyatda çətin yaşayasın. Çətin yasad. Nə fərqi mənim həyatım burada yaşamalıyım. Burada danışmaq olmur. Gəl gedək bir yerdə oturaq, rahat danışaq. Çoxdan da sənlə belə normal hal-əhval tuta bilmirəm. Yaşar müəllim, mən o gün Turalda dedim. Bizim danışacaq heç nəyimiz yoxdur. Mən sizdən heç nə istəmirəm. Sadəcə nə olar, mənim həyatıma müdaxilə eləmirəm. Mən sənin həyatına müdaxilə eləmək fikrim də yox. Sadəcə olaraq danışmaq istəyirəm. Gedək oturaq, rahat danışaq. Xahiş edirəm, bir ata kimi. Gəl, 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 gəl. Yorulmadın ki? Yox. Ne yaxşı gəldin, götürdün məni? Əslində işim var idi. Sonra təxirə düşdüm, mən də gəldim. Amma narahat olma ya. Sevil gətirib götürər məni. Həm də sənə bir söz demək istəyirəm. Nə? Düzü qərarsızam. Amma həm də düşünürəm ki, sən də bilməlisən bunu. Sadəcə necə deyim, bilmirəm. Nə olub axı? Mama, daha doğrusu Almaz xala, mama gəl bir şey eləmək istəyirlər. Bir söz dedilər mənə. Aha. Sadəcə necə deyim, bilmirəm. Bizi evləndirmək istəyirlər. Nə? Çıxarıq qabağımıza, hə? Yaş çıxsın görə. Tural, birdən Kamran çıxsa vurub eləmə onu, yaxşı? Səbəb bəsdir də. Yox, yəni demək istəyirəm, üzünə tüpürə çıxaq gedək də bizə lazımdır. Thank you.
Sen. Sen. Buraya gel, herhalde çıksan, buraya. Herhalde çıksan, buraya. Buraya gel sana. Öldüretim ol, bırak beni öldüretim ol. Sakin ol. Evet bir dakika sakin ol. Her şeyi başa salacağım sen. Neye başa salacaksın lan neyi? Erimle yatıp durduğumu, yüzüme gir arkamca işten çevirdiğimi, erimle gezdiğim. Ben istemedim böyle olsun. Ne istemedin lan sen? Sen harda kamera, harda kamera. Kamera çık böyle. Saçma. Bir namus. Harda kamera. Harda kamera yoktu burada. Harda'nın git yerine besle beni koydun. Beni besle git yerine koydun. Harda da beklemedi seni gönderen ha. Ben de boşamak için seni gönderen. Bir de ya. Sen danışma. Allah kahroldum ben. Üzme bunu. Üzme bakalım. Sevgi takmışam dilim eri miydi ha? Sakin ol. Sevgi sevmiştim hemen. Sakin ol. Balışlar ekidi bir an. Baş etsinler. Eşit. Bir de getiyan. Bir de getiyan gören ne değil. Daha haradaydı bu. Buradan da boşa düşmüşsen buradan. Kamran. Ay Sevil yoktu burada. Kamran yoktu. Kamran beni de aldattı. Ne danışırsın sen? Kim dedi bunu sana? Mama. Mamaya da Almaz hala deyip, Almaz hala özü de danıştı benden. Başa düşmürüm mi? Ben bunlar için neyim? Göbeleyiz adam benden habersiz görürler. Əsəbləşmə de yaxşı. Məncə Almaz halanın niyeti pis deyil. O da sənə yaxşılıq eləmək istəyir. İstəyir ki, sənin üçün yaxşı olsun. Heç de yaxşı olmaz. Bunu o çox gözəl bilir. Bu mənim üçün dünyada ən axırıncı istəyəcəyim şeydir. Sənə görə demirəm. Pis başa düşmə. Ozi çox gözəl bilir ki, mən mələkdən başqa heç kimi görmürəm. Bilirəm. Mələyi necə çox sevdiyimi bilirəm. Heç mən də istəmirəm. Özlərinə də demişəm. Elə eşidəndə çaşıb qaldım. Doğru. Nə yaxşı. Yəni sənə də qəribə gəlmir ki, bunlar bizdən xəbərsiz nəsə qərar verirlər bizim haqqımızda. Əslində qərar sayılmaz. Ana da Almaz hala öz düşüncələrini deyib sadəcə səsli şəkildə. Mən neyəmi bunlar üçün? Doğuşan zadan mənim üçün də eksperiment aparırlar. Bundan mənasız, yersiz, lazımsız söhbətlər deyə gedir belə. Yaxşı da, əsəbləşmə. Pişman oldum ya deməyim mən. Heç kimizi zorla evləndirmir. Uzaq başı deyəcəksən istəmirəm və salam. Heç bəlkə mən sənə bunu deməməliydim. Gərək Almaz hala özü deyərdi. Özü desə deyərdi də. Heç nə deməyim. Mənə deyirəm ki, bu neçə gündə niyə mələk mənə pis deyir? Səni gözümü soxmağa çalışır. Sən də onu başa düşməyə çalış da. Anadır. Yəqin düşünüb ki, belə olsa sənin üçün daha yaxşı olar. Mələyi daha tez unudarsın. Çox naq deyirəm. O bilir ki, mən ölənə kimi mələyi heç kimə dəyişmərəm. Özündən qərarlar verir. Yaxşı da, Tahir. Əsəbləşmə də. Özünə də heç nə demə. Nəsə desə denən ki, istəmirəm. Yox, görə mən mamayla konkret oturum danışım, heç ciddi. Hə, mən də işdəndə dəli oldum. Heç ağlıma belə gəlmirdi bu söhbət. Sənə görə demirəm, hə? Səni başa düşdük. Sən də istəmirsən. Amma gedib başqasına desən nə olacaq? Başqasına ümid versən nə olacaq? Düzdür. Ona görə gəlmək istəmirəm, hə? İstəmirəm. Amma sonra fikirləşdim ki, sənlik bir şey yoxdur. Buna görə münasibətimizi pozmağa dəyməz. Düzdür. Gələk mən mama ilə danışım. Belə olmaz. Amma qəlbini qırma da, yaxşı. O da sənin yaxşılığını fikirləşib. Danış da qutar görə necə aldatdı səni.
Her şeyimi elimden aldı, her şeyimi. Pullar mı, kızıllar mı? Hamısı kaldı orada. Harda? Kazakistan'da? Ve sen niye kayıttın? Aldattın beni. Mənə dedi ki, özü gələ bilmir, qorxur. Siz ki onu polisə şikayət eləmişsiniz. Ölkədən çıxsa tutacaqlar onu. Verdi mənə kağızı ki, apar sən məhkəməyə. Məhkəmədən çıxanda sizə necə zəng elədisə, mənə də görüntü ilə aeroportdan zəng elədi ki, gedirəm mən. Məhv elədim məni. Nəyim var, nəyim yox. Hər şeyim getdi. Yaxşı oldu elə sənə. Az eləyib, 200-dür. Eşitirsən məni. Planınız adı bilirsən neyin yiyəcəyini, deyib sənə. Niyə öyle ancaq deyirdi, plan qururam, plan qururam. Sən demə elə planı buymuş. Məni bütün məhv elədi, mən ona görə işimdən, gücümdən, ətrafımdan, mənliyimdən oldum. Sən mənliyin olsaydı, sən evli kişiyle görüşməzdin. Sevil, onlar bağışda məni. Mən də sənin kimi aldandım, mən də onun şirin sözünə, şirin dilinə aldandım. Ha, bəs sən bilmirdin ki, öz arvadını başqası ilə aldadan bir gün sənə də aldadacaq, hə? Sən mənə də keysənmiş ki. Bilmədim, Sevil, bilmədim. Bir anlıq elə bil, Allah ağlımı almışdı əlimdən. Bilmədim. Ona görə əlimdə nəyim var isə hər şey getdi, heç nəyim qalmadı əlimdə. Mənə yalandan deyirdi ki, göz səni sevmir, məcbur evlənib, məni sevir, səndən ancaq boşanma planları qururdu məndən. Ha, düz deyirsən, düz deyirsən, zorla evlənib məndən. Ayaqlarıma çüşürdü o məndən evlənmək üçün. Sevil, ikimizi də aldadı, vay Sevil, ikimizi... Yox, ikimizi də yox, mən aldanmışam. Amma sən bilə-bilə başqa qadının qüruru ilə, həyatı ilə oynadın. Bax, indi nə yaşayırsan ha, bir-bir, hamısına layiqsən sən. Başa düşürəm, sən də başa düş, onsuz da mən pis gündəyəm, pis vəziyyətdəyəm. Nə üzümə anam baxır, nə atam baxır, borca düşmüşəm. Heç nəyim yoxdur, əlimdə Sevil. Sən niyə narahatsan ki? Sən taparsan da başqasını üzü istirəm, başqasının ərini. Sən axı alışmısan başqalarının artıqlarına. Bir gün biri baxar sənə, sonra obisi baxar, sonra obisi baxar. Arsız adamsan da sənin üçün nə fərq var, hə? Sənin üçün nə fərqi var? Mən necə yaşayacam, eh? Bu xəyanətlə mən necə yaşayacam, hə? Ömür boyu mənim ahım sizin üstünüz olacaq, bunu bilin. Yaxşı, gəl, gəl gedək də. Burada yatıb dururdunuz, hə? Burada gülürdünüz mü, Həmdə amca? Hə? Burada eğlənirdiniz. Burada otururduz, hə? Burada kef eləyirdiniz, hə? Cavab verin, damca burada gülürdünüz, burada, burada otururdu, hə? Kamran burada otururdu. Allah lənət eləsin sizə. Allah sizin belanızı versin. Səni tanıdığım gün, Kamran, səni tanıdığım günə lənət olsun, lənət olsun. Söyle, söyle, gəl. Allah belanızı versin. Kızım bak, senin niye belə səbəb olduğunu mən başa düşürüm. Yaşadıkların senin elə belə şey deyil. Mən ama... səbəb deyiləm. Lap acıqlısın ya da nifrət edirsən Tahir. Tahir barəsində danışmaq istəmirəm. Ama kızım, her şeyin günahını sən Tahir'de görmə. Mən onda pis olurum. Əslində her şeyin günahkarı mənəm. Mən bilirəm, ey Tahir səni necə sevir. Tahir məni sevmir. Heç vaxt da sevməyib. Sevən adam elə şeyləri eləyə bilməzdi. Mənə görə oldu hər şey. Yaşar əmi, Tahir mənə elədiklərini istəyərək, başa düşərək eləyib. İndi gəlib hamın yanında özün yazıq kimi göstərir, sevən kimi göstərir. O mənim bütün həyatımı məhv elədi.
Onun o həddə çatmağının günahkarı mənim bala. Mən. Tahir başını itirmişdi. Əsəbi qərarlar verirdi. Mən ona nə qədər yalvardım. Göz yaşı tökdüm ki, eləmə. Qaytar məni evə, pis olacaq. Qulaq asmadı. Mənim sözümün onun üçün heç bir dəyəri olmadı. İndi bütün həyatımı məhv eləyəndən sonra elə utanmır, üzümə baxmaq üzü də var. Qızım. Bir dəqiqə, Yaşar əmi. Danışmaq istəmirdiniz. Birinci mənə qulaq asın. Tahir hələ gəlib məni günahlandırır. Deyir ki, sən məni sevməmsən, nə bilim nə. Tüpürüm onun sevgisinə ki, mənim həyatımı məhv elədi onun bütün sevgisi. Başa düşmürsünüz, mən necə Tahirdən iyrənirəm. Üzün görmək istəmirəm, onun içindəki hikyədən, egoistliyindən iyrənirəm. Amma siz düz deyirsiniz. Günahkar sizsiz. Çünki Tahiri normal insan kimi yetişdirə bilməmsiniz. Onun içində yaxşıya ait heç nə yoxdur. Nə desən düz deyirsən. O da bilmədi ki, elədikləri nəyə səbəb olacaq. Heç istəməzdi də ki, belə olsun. İstədi ya, istəmədi. Mənim bütün həyatım məhv olundan sonra nə fərqi var ki? Siz deyirsiniz, Tural belə adamdır, elə adamdır. Tahir yaxşı adamdır. Mən də əvvələr elə fikirləşirdim. Amma indi baxıram ki, Tahirin içində elə şeylər var ki, bəlkə də sizin içinizdəki ən təhlükəli adam elə odur. Məncə siz də özünüzü ondan qoruyun. Nəysə. Mən axırıncı dəfədir ki, kimdənsə Tahirin söhbətini edirəm. Bir də istəməm bu barədə danışmaq. Sözünüz qutardısa, mən gedim. Qızım, darıxma. Otur hələ. Mən söz verirəm, sağ bir də Tahir barəsində danışmaq. Sən mənsəb başa düşdün, ey bala. Mənim sizi barışdırmaq niyyətim yoxdur. İndən sonra da heç yoxdur. Mən sadəcə olaraq istəyirəm ki, sənə yaxşı olsun. Mən yaxşıyam, narahat olma. Qızım, daha da yaxşı olmağını istəyirəm də. Sən güclü qızsa, yeri yazsa bizim sən hamımızdan güclüsən. Tək ki, sənin köməyə ehtiyacın olmasın. Amma bil ki, biz buradayıq. Yəni, biz deyəndə mən. Mən buradayım. Əgər nəyəsə də ehtiyacın varsa, sən elə başa düşmə ki, mən bunu sənə kömək eləmək kimi, yaxşılıq eləmək kimi eləyirəm. Yox, mən bunu sadəcə olaraq özüm üçün eləyirəm. Heç olmasa, azacıq da olsa, vicdan rahatlığı tapım. Mənim heç nəyə ehtiyacım yoxdur. Şükür. Tək olmaz. Amma olsa, bil ki, mən sənin yanındayım. Bir də qızım, nə sor çözəyəm sənlə? Eşitim xalan gildən çıxmışsan, harada qalırsan? Bunun sizin üçün nə fərqi var? Narahat olun da, bala. Narahat olun. Harada qalırsan? Ev tutmuşsan? Yox. Harada qalırsan? Qohum əqrəbadır, qaldığın yer? Onlar bu barədə danışmayaq. Niyə? Niyə mən bala? Mən istəyirəm ki, sən məni ata əvəzi hesab eləyəsən. Düzdür, mən sənin atanın yerini verə bilməsəm də. Ən azından sən məndən çəkinmə. Mən heç nədən çəkinmirəm, Yaşar əmi. Məcbur qalmasaydım, heç bu işə də qayıtmazdım. Bilirdim ki, elə rahat bıraxmayacaqsın. Sən Tahiri də, Turalı da unut geçsin. Onlar sənə heç nə deyə bilməzdir. Harada istəyirsən qal, amma mənim xəbərim olsun da, de mənə. Buna ehtiyac yoxdur. Mən getməliyəm. Qoş səni yola salın. Yox, çox sağ olun. Mələk, çox sağ ol, mənə vaxt ayırdın üçün. Siz sağ olun. Amma ümid edirəm bu söhbətlər bir dələməlik. Sağ olun. İnandın sən buna, hə? Bəlkə də yalan deyirik. Bəlkə də gizlənib ilk Kamran evdə. Geri otaqlara baxardıq biz. Of,
Sevil bəsdir də, yekə adamsan, düşüksən sən. Düşün, niyə olur amı? Görürsən sən bu şərəfsizi? Bir-bir cəmatı alladırmış. Amma b***a yaxşı olub. Evinə zadına bax bunu. Yaxşı da qutar da dayda. Amma görürsən, onu da sevməyib. Sən sevinirsən bu söhbətə, hə? Sən hələ ümidin varmı şu şəxsiyyətsizə? Hə? Ay, yox, dəlisən sən, rədd olsun. Rədd olsun oxşamır, abi. Yekə adamsan, özbə hörmət elə də. Ged ağlı yığ başma, bu söhbət də bağla da, qutarsın, geçsin. Neysə, keç ot maçdan, keç ot. Nəsə olub xəstəxanada? Bəs nəyə görə əsəbsən? Sən neynəməyə çalışırsan? Neynirəm ki? Dilarə ilə məni evləndirmək fikirlərdən çıxdı. Dilarə dedi? Hə! Onunla rahat eləmirsən boş yerə. Yəni, mənim yerimi necə belə qərar verə bilirsən, Eysa? Oğlum! Heç bir qərar verməmişəm. Bir fikir idi də, bir fikir. Dilara da sənə nahaq deyib. Onsa bu söhbət bitmişdi. Elə yaxşı eləyib deyib. Deməli idi də, gizlədməli idi məndən, hə? Laf fikir olsun. Mən nəyəm sənin üçün? Kuklayam mən. Yəni, mənim fikrimin, düşüncəmin heç önəmi yoxdur sənin üçün. Əlbəttə var, oğlum. O nə deməkdir? Sadəcə mən dindanayam da fikirləşdim ki, siz yaxşı yola gedirsiniz. Ay, yaxşı yola gedirik deyə evlənməliyik. Belə mənası olur. Yaxşı oğlum, yaxşı, yaxşı, başa düşdüm. İstəmirsən. Onsuz da iş Dilara da istəmir. Söhbət istəyib istəməməkdə deyil, Dilara da istəmir də, yaxşı başa düşdüyü ona. Gedib başqasına deyirsən nə olacaq, hə? Başqasına ümid versən nə olacaq? Sən bilmirsən ki, mən mələkdən başqa heç kimi sevmirəm. Bəsdir sən Allah. Nə mama, nə? Sən istəsən də, istəməsən də, bu belədir. Mən mələyi sevirəm. Mənim də kimi sevib, kimi sevməyəcəyimə. Sən qərar vermirsən. Hər şey sənin istədiyin kimi ola bilməz. Sən elə bilirsən ki, mən öz istəyimə görə belə eləyirəm, hə? Bilmirəm. Yaxşı, bilmirsən. Bilmirsən, onda mən deyim qulaq as. Mən də istəyirəm ki, sən xoşbəxt olasan. Bundan sonra həyatını normal yaşayasan. Baxdım ki, Dilara yaxşı qızdır, fikirləşdim ki, evlənəsən də. Bundan sonra gözəl ailən olsun, hər şey yolunda geçsin. Neynəmişəm ki? Pis şey eləmişəm, hə? Bəlkə böyük günah işlətmişəm. Mama, mən çox gözəl bilirəm də sən nə istəyirsən. Lazım deyil də, mən istəmirəm. Məni fikirləşməyi istəmirəm. Bu mövzuda məni fikirləşməyi istəmirəm. Qoy özüm qərar verim nəyini mi istəyirəmsə. Mən mələyə evlənəcəm, və salam. Oğlum. Mama, fikrimi bilmək istəmirəm. Yaxşı, yaxşı. Yaxşı. Necə istəyirsən elə, kimlə istəyirsən evlə. İnşallah peşman olmazsın. Olmaram. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək gülək. Biz mehriban ailəyik, biz mehriban ailəyik, gəlin dostlar deyək gülək. Salam. Salam.
Bu nədir böyle? Yolka, bəs deyirəm. Yeni il əhval ruhiyyəsi yaradıram evdə. Necədir? Yaxşıdır. Keçəcəm hayında qəssab bir axtarır. Bəli, Yaşar Məli. Deyirəm, yorulmayasınız. Elə bircə dənə yolkamız çatmırdı da bizim. Bu evdə negativ abı hava var. Mən onu pozitivə çevirmək istəyirəm. Gözəl əhval yaradım da. Siz də sevinin, gülün. Üzünüz gülsün. Könül haradadır? Uşağın yanında. Necat necə oldu? Sən soruşanı yaxşıdır. Gəlmisən? Ha, necəsən? Yaxşıyam. Necat necədir? Yaxşı, dərman vermişəm, yox. Yaxşı eləmişsin. Hə, kürəkən. Yeni ili harada qarşılayırıq? Haranı bağlatdırmışsan bizim üçün? Necə yanı bağlatdırmışsan? Nəyə bağlatdırmışsan? Yeni ildir də, evdə qeyd eləyərik. Yo, niyə evdə qarşılayaq ki? Deyir, yeni ili necə qarşılayarsan, elə də yola salarsan. Gəl gedək harasa bir restorana, hə? Bir belə ev bəs eləmir sənə, hə? Bu niyə belə eləyir? Kişi xeyla olsun, biraz əl açıq ol günə. Ay insan. Nədir? Mənim kənarda yeni il qeyd eləməyə halım yoxdur. Özü də sizlə bir yerdə. O nə sözdür? Yəni ki, könül, tanıyırlar, bilirlər mən kiməm, gedərik, görərlər, adıma söz söhbət çıxar. Hələ ki, mən boşanmamışam, ey əzizim. Ümid edirəm ki, yeni ilə boşanarsan. Mən də ümid edirəm, mən də. Bu niyə belə eləyir? O, cəhnəm olsun. Sən nastroyini körra deyə. Mən olsa bundan artıq şey gözləmirdim bundan. Kıraxabur. İki kişidir. Heç onun şu an xətrinə bunu eləsin. Bütün əhvalını körədi. Kriz. Evdə otura bilmərəm mən, ha. Nəsə eləsin, bilmirəm. Heçimiz podarkadan zaddan olsun. Ara. Sakitləşdin? Hə, sən gəlmirsən? Yox, mənim işim var. Düş. Yaxşı. Evdə deyəcəksən, hə? Tahirə demişəm, mamaya deyəcəm. Yaxşı. Bir də Tural, sən nəsə söz soruşacaqdın, nə məndən? Bayaq dedin, söhbətimiz yarım çıx qaldı. Nə soruşacaqdın? Sənin Hikmət Narandan nəsə var? Nə? Bu nə deməkdir, başa düşmədim. Nə ola bilər ki? Sualla cavab vermədi, adam kimi cavab veriyorum. Heç nə yoxdur, yox. Aa, bu nə sualdır, ay Tural? Sən mənə giz yerinə qoymuşsan, hı? Gör, xəbərin yoxdur, səndən xoş gəlir. Hikmətin? Sən dəlisən, yox, nə xəbərim olacaq? Bəs mənə deyir, demişəm axı sənə. Aa, o neçə il qabaq deyib? Yəni, heç mənim yadıma da gəlmir, yadıma da düşmür. O vaxt deyib, heç mən ciddiyə də almamışam onu. Nə dəxli var ki, indi niyə belə deyir ki? Başa düşmürəm. Necəm, sənə deməyib ki, mən sənə sevirəm. Belə bir söz deməyib sənə. Gəlib səndən görüşür, eləyir, sənə vaxt ayırır.
Sen ben giz yerine koymuşsun ha? Ay Tural, bəsdir sən Allah. Mən hiç onu ciddiye almıram. Sən ne danışırsan? Unutmuşam ben o söhbəti, çıxıb gedib. Bu beni sevir. Ne hırıldıysan az? Gülməlidir. Gülməlidir. Gülməlidir de. Böyle şey ola. Ya niçin bu beni sevir? Aa, dəhşət diye. Niye de? Ben ne bileyim niye? Her gün yüz görüb de sende. Tural, daha şuna fikir ver. Mən dünyana kimi evliydi mi? O ne sözdü? Hele ona göre deyirəm. Eşitirsən məni. Bir de onu sənin yanında görmeyeyim. Mən özümde onu silmişəm. Sənin yanında görsəm, bak kibizi de parçalayaram. Sən bugün ona göre onunla elə davrandın? Bu söhbətə göre? Ha, Sevil. Dediğim kimi, bir de onu sənin yanında görmeyeyim. Yaxşı Tural, ama valla adam başın üstünde Allah var. Bugünə kimi mənə heç bir səhv hərəkət eləməyib. Peki sən səhv başa düşmüsən? Tupayam mən, ha? Eşitdin dediğimi. Mama deyim. Hə mama. Hə buradayım, kapının ağzındayım, gəlirəm. Oldu, oldu. Davay düş, dediğimi de yadından çıxartma. Yaxşı Tural, yaxşı. Sonra danışırıq. Dəqiq buradır. Ha müdür, özüm gördüm, hiç özümden. Gəldi girdi buraya. Başa düşmədim mi? Sənin ne işin var ki burada? Düşünün, təsadüfən buralardan keçirdim, gördüm. Gəlir üstbəyüz, getdi girdi oraya. Normal yer oxşanır ya bura. Ha, deyil onsuz da. Baxdım, normal adamlar girmir. Aşağı səviyyəli yer. Sən nə işin var da burada? Başqa yer tapa bilmirsən özünə. Yəqin pulu bura satır da müdür. Neynəsin? Amma doğrudan mən də narahat qaldım. Dəxilsiz adamlar gəlib girir içəri. Yaxşı, sən get, mən özüm həll edəcəm. Bura bax, bir də qız etsin demə ha. Yox, nə deyirəm? Demərəm heç sən. Qız qalım da məndə. Lazım deyil de, get, özüm həll edəcəm. Götür da telefonu da. Alo Tural. Ne var ne yığırsan? Sen indi ünvan göndereceğim. Dur gel de bura. Gelmirəm heç yere. Tural, benimle bağlı bir şey değil de. Sana lazımdı gel. Tural deyirəm mələklə bağlıdır da gəl də. At ünvanı. Yaxşı göndərirəm. Ay qız danışdı ürəyim partladı ki. Bir dənə çayım içim də aşağı. Danış sonra içərsən. Tahirə danışdım da mama. Tahirlə danışmaq imkanım olmayıb da. Amma Solmaz da dedi ki, nəsə, məktub gəlib sənə. Bu mətanət zəng vurdu ki, sən ərinlə məktub gəlib gəl götür. Gözləri qabağına tökülsün. Ay mama, bir dənə imkan verəcəksən danışım, özün desin danış. Yaxşı, yaxşı, danış görüm. Nəsəbləşirəm də neyniyim? Utanmır hələ məktub yazıb. Gör, hardan yazıb məktubu? Qazaxıstandan. Danış görüm. Almaz, bir imkan ver uşaq söz deysin de, danışsın da. Yaxşı, yaxşı danış. İmkan ver. Neyse, getdim gördüm ki, sən demə boşanma kağızıymış. Bəs bu həyatsız mətanət. Boşanma kağızında məktubu niyə deyir? Görürsən. Görürsən ifritəni. Heç nədən sonra Turalla getdik o məktubu göndərən ünvana.
Gidip kimi görsem yaxşıdır. Kimi? O kimdi? Sevda. O gəzdiyi yox idi. Mama təsəvvür edirsən onu da aldatmış. Hər şeyini alıb əlindən sonra da göndərib bura, qız da qalıb ortalıqda. Təsəvvür edirsən, məktubu da verib ki, ala çatdır. Bax belə. Yaxşı olub o qızı elə. Bax, indi küçələrdə gəzər, elə onun yeri küçədir. Ay, sağ ol. Nə gündə idi, acından ölür. Az qal adamı yalvarsın. Gördünsə olmaz. Allah böyükdür. Bircə mənim başımı oyun açan o küçədə qalmış anabala var, ha. Onlara heç nə olmur. Olacaq, mama, olacaq. Mən də buna çox inanıram. Geyici tezi var. Kamran da. Elə hamısı da tapacaq cəzasını. Vaxtı var. Gərək Nicatın da şəklini çəkərdim yolka ilə. Kömdə mənə bax. Gülümsə. Lazım deyil mama, təzə yatıstırmışam. Nə oldu? Keçmədi başın ağrısı? Yox, keçmiş təzdən yenə başladı. Görmədin dediyini. Deyir, sizlə necə çıxım çölə? Niyə belə eləyir, bu nə vaxt düzələcək? Evlənəndən sonra. Bezirəm. Nə vaxt evlənərsiniz, nə vaxt o boşanar, hər şey yoluna düşür. Soruş da. Nəyə gözləyirsən? Soruş onunla. Soruş, niyə belə eləyir? İstəmirəm. Niyə istəmirsən ki? Çünki almazın adını çəkən kimi dəli olur. Bəs mən də ondan şübhələnirəm də. Nəsə var arada? Biz bilmədiyimiz. Nə? Nə? O razı, bu razı. Niyə boşanmalılar? Özünə sərf eləmir. Özünə sərf etsə çoxdan boşanmışdı. Yox, yəqin ki, proses belədir də. Sən deyin lan. Ya tənbəli eləməyək, gedək yerindən öyrənək. Lazım deyil. Lazımdır. Lazım deyil. Bax, şəkli bə. Sifət eləmişsən. O nə tür şəkil çəkməkdir? Məndən başqa hər şey düşüb eləyəm. Ta elə oturmuşsan da, nəyəyəm? Sifət o, buna bax, buna bax. Zəhrim ar tökülür. Mələk burada qalır. Dedim, yəqin bilmək istəyərsən. Sən haradan bilirsin? Bilirəm də. Narahat deyildin. Mən də örgəndim də. Sağ ol. Tural, mənə qulaq as da. Nə istəyirsən? Tural, mənə qulaq as da, xahiş edirəm, qulaq as. Nə istəyirsən də, sözlü de. Ha, niyə düşmən kimi danışırsan, he, məndən? Dedin, Sevildən uzaq dursa da, uzaq durmuşam da. Get kimdən istəyirsən, soruş. Mənim artıq əsi hərəkətim olmayıb. Əgər olsaydı, bundan sənin xəbərin olardı. Göbə elədiyin zor hərəkətdir. Ay, Tural, neyiniyim? Gəlib sənə deyərdim, sevirəm, ya sevili götürüb qaçardım. Hikmət. Mənə ləzzət eləməyəmsən nədir? O qız boşanan kimi özü ortalığa atmısan. Gözləyirdin ki, boşansın. Göz qoymuşdun o qıza. Ay, Tural, göz qoymaq başqadır, sevmək başqadır. Nə sevmək salmısan, hə? Sevmək nədir? Hər şey sevmək deyil. Başa düşdün məni?
Bir de özümü hürmet edin biraz. Turan, ben özüme de hürmet edirim, sənə de hürmet edirim, sənin ailene de hürmet edirim. Sadece olarak o gün doğrudan ben Sevil'e göre narahat oldum. Bak sənə göre necə narahat olurum, bak elə. Yani artık esim benim hareketim olmuyor. Neyse. Burası söhbətin yeri deyil. Turan, ben istedim, beni düzgün başa düşürsün. Ben dostumu itirmek istemiyorum, başa düşürsün. Hacı. Ben Tahir'e dedim. Aa, niye? Dedim ki, Almaz halayla danışsın, o başa salsın. Söhbette bağlansın. Çünkü narahat olurum. Başa düştüm iyi ama niye bu kadar gəhdisən? Çünkü istemiyorum. Səbəb? Mama, istememek səbəb değil. Qulaq as, Dilara. İstememek səbəbdir. Ama ben başa düşürüm ki, sənin səbəbin başqadır. Nədir sənin səbəbin? Yoxdur səbəbi. Kızım, aslında ben sana demek istemirdim. Neyi? Almaz xalam her şeyi mənə danışdı. Sen niye mənlə gizlətmişsin Dilara? Ha? Almaz xalaya da o kadar tapışırmıştım ha. O saatte her şeyi deyib. Kızım, ben sen ananamayı. Ben biləndə ne olur ki? Ama mecbur kalıp dedim. Ben istemiyorum kimse bu söhbəti bilsin. Axı niye böyle tez karar verirsin? Niye böyle qətisən? Çünkü Turalla aramda hiçbir şey olabilmez. Başa düşmedim niye? Niye olabilir ki? Ama Tural da bana o cür yanaşmış. Ona göre de xayiş edirəm bağlı söhbəti. Ne derim ki? Koy bu defa da sen diyen olsun. Sen de buradasın. Gördüğün kimi. Niye? Hı? Niye çıkıp gitmişsin? Gitsem narahat olacağım. Hikmet. Geri çık git, sonra danışarak da dedim. Ya boş boş oturmuşuz da danışak da. İstemiyorum da, şimdi danışmak istemiyorum. Niye? Beynimde hallolunmalı meseleler var. Halledeyim, sonra danışarak. Ay Tural, ne halledeceksin ha? Neyi həll edeceksin de? Ya, xayiş edirəm, mənə başa düş de. Məndən sənə ziyan gəlməz, başa düş. Mən sənə söz verirəm ki, sən narahat olduğun hərəkətləri eləməyəcəm de. Dayı, bundan artık neyi edeceksin, neysin? Mənim sənə qarşı dost kimi güvənim idi. Başa düşmədim. Sən mənə güvənmirsən. İndiyə nə qədər mənim hansı şərəfsiz hərəkətimi görmüşsən, hə? Haqsızlıq edirsən, hə, mənə? Şərəfsiz hərəkətimi görməmişəm ama abi. Böyle deyib bağışlaya bilmirəm. Tural. Mən sənin inanımı sarsıdacaq heç bir hərəkət eləməmişəm. Özündə fikir vermişsənsə illərdir mən sizə gəlmirəm. Bilmirəm Hikmət. Yorğunam da sonra danışarıq.
Tural. Məndən nə sənə, nə sənin ailənə ziyan gəlməz. Başa düşürsən? Mənim bir dənə ziyanım var, o da özümədir. Onun da heç kimə dəxli yoxdur da. Bağışlayırsan mən. Tural. Tural. Yaxşı, bağışladım. Dur, get. Yaxşı da adam var, ara gedin. Havası yoxdur. Hikmət. Doğrudan deyirəm. İçimdə bəzi şeylər var ki, olaraq fikirləşməliyəm. Ona görə mənə tək qoy, mən tək qalmaq istəyirəm. Onsuz da mən səhərə kim burada? Ay Tural, narahat olma da. Sənə söz verdim ki, o mövzu bağlandı bir dəfəlik, söv. Yaxşı Hikmət, otur, amma danışma. Yaxşı, mən özü səhərə kim burada? Danışma, xahiş elə. Nə qədər otura bilsən, otur, otura bilmirsən, çıx get. Hələ bir-iki saat oturub gedəcəm, dur. Amma danışma da, xahiş eləm sənə. Elə bil ki, yoxsa bu. Danışma. Tural, deyirəm, bəlkə nəsə sifariş elə, azlığım var. Hikmət. Söz dedim də sənə də. Danışma da 5 dəqiqə. Fasilə verə bilmirsən sən ağzı da. Mən mahnı qoyum indi. Danışma, mahnı qoydum. Bilirsən də, mən sənin tək və son dostunum. Bilirsən də, hə? Hikmət, bu qədər yaxın durma, deyəmə? Qorxudursa mənə. Dəli, dəli, danışma. Yaxşı barışdı. Nəsə yeyəsən sən? Həst. Bir saat buradayıq da, nəsə yeyək də. Almaz. Uşaqlar oyanmadı, yemək hazırdı. Yox, oyanmayıblar, mən də dəymədim onlara. Yaxşı elədin. Onda sən gəl. İştahım yoxdur, olmaz. Məhkəməyə getmək istəyirəm. Niyə? Yaman çox uzandı ya bu proses. Nəyə uzandı? Qaydası budur da. Qaydası bu deyil. Mən razıyam. O da razıdır, düzdür. Anlaşmalı boşanmadı. Niyə uzansın ki? Ay Almaz, sənin şəxsi gərəzlikləri yoxdur ki. Vaxtı çatanda çağıracaqlar da. Nə bilməyəsə olmaz, fikirləşirəm ki, bəlkə nəsə başları qarışıqdır, nəyəsə səhv salıblar. Deyirəm, sən də nə çox istəyirsən, Yaşardan boş. Hə, istəyirəm! Lap belə çox istəyirəm. Bilirsən niyə? Çünki ortada qalmaqdan xoşlanmıram. Olsun, bitsin də bu iş bir dəfəlik. Mən də bilim ki, həyatımla nə inirəm. Yaxşı da. Yaxşı, başa düşdüm. Ancaq bir-iki gün gözlə, sonra gedərsən. Gözləyəcəm də, əlbəttə gözləyəcəm. Görək, nə olur. Deyirəm, bəlkə Yaşardan soruşasın. İstəmirəm də o Yaşardan heç nə soruşmaq istəmirəm. Almaz, istəmirəm. Yaxşı, istəmirəm. Yaxşı, başa düşdüm. Onda, dur, gedək. Dur, gedək çay iç, heç olmasa. İştahım yoxsa olmaz, istəmirəm. Yaxşı da məhkəməyə də getmirsən, onda dur, gedək çay iç. Dur, dur, dur. Olmaz, gəl. Könül. Yaşar mindi maşına getdi. Dur. Dur, biz də gedək. Ay, mama, gedək işimizi görək. Lazım deyil. Necə lazım deyil, dur dedim sənə. Çay vaxtı içirsən, dur ayağa. Heç olmasa qoy çayımı içim də. Heç olmaz. Uşağı da giyindirək. Mama, uşağı soyuq olaraq. Heç olmaz. Gəl, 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 tez elə. Mama, xəstədə axı qızdırılmasın. Gəl, vaxt yoxdur, tez elə, düş qabağına. Mama! Gəl, uşağı giyindir.
Sen mi güdürsün? Tahir, sabahın xeyir. Sabahın xeyir. Yemeği yersen? Yavaştım, yaktım. Onu da yığıştırım da. Yığıştır. Ne olup sana? Ha? Ne bileyim ben. Ne olup kuruş? Neçə vaxtı mələkdən xəbər yoxdur. Ürəyim partiyirə. Görəsən necədir? Yaxşı olardı. Nə bilirsən? Hı? Hardan bilirsən də? Peki xalası gedin məhləsinə gedək. Hə, gedək də. Görməsə olmasa uzaqdan. Tahir, lazım deyil. Ürəyim partiyirə axı. Mənim də ürəyim partir. Sənə bir şey deyəcəm, amma nə olur, heç kimə demədə mən sənə demişəm. Nə, nə olub? Söz versən. Aqzidi, görüm nə olub, ürəyim partladma. Mələk... Nə olub mələyə? Hikmətin yanına işə qayıdıb. Nə? Oradadır. Bəli, buyurun. Biz bir şeylə maraqlanırdıq. Aha, buyurun. Deməli, belə deyəkdi. Mən bacım boşanmaq üçün ərizə verib. Elə əridir. Amma iş gecikir. Elə bilmək istəyirdi ki, niyə? Bəs bacınız özü niyə gəlməyib? Bacım xəstədir. Yazıq, yataq xəstəsi olub. Allah o ərinə lənət eləsin axı ki, çıxdı qızın axırına. Ona görə məndən xahiş elədi ki, gəlin maraqlanım. Başa düşdüm. Adı necə idi? Almaz. Aha, soyadı? Ərinin soyadını bilmirəm. Yaşardı ərinin adı. Yaxşı, baxım deyirəm indi sizə. Taftım sənədlərini. Ha. Düzdür, hər iki tərəf boşanmaq üçün müraciət edib. Gördün? Amma Yaşar bəyin vəkili vaxtı uzatmaq üçün müraciət edib. Necə yəni? Belə başa düşürəm ki, Yaşar bəy vaxtı uzatmaq istəyir. Ona görə də hələ ki, iş təxirə salınır. Yox, belə bir şey ola bilməz axı. Hanım, bizdə səhv məlumat olmur. Yalan deyirsiniz. Həmin mi? Niyə yalan deyirsiniz?